Əvvəlcə atanası onun hərbiyə getməsinə razılıq vermək istəmirdi, amma oğullarının inatlı təkidi onları barışmağa məcbur etdi. Elə belə oturmuşduq, böyük baldızım da bizdeydi. İbn böyüründə oturub çay içirdilər gərək ki. Mən də iş görürdüm əlimdə. Mən çay dəmləyirdim, yəni əsəl. Dedi, üç oğlum vardı, onun biri vətənə fəda elədim. Gəldi, qaçdı evə, gəldi, evdən telefonu götürdü. Dedi, ata, o sözü bir də deyə. Atası deyirdi o sözü, onu telefona köçürdü. Elə bir ki, ilahiləm mənə gəldi ki, üç oğlum var, birini verir fəda vətənə. Anasıydı, bir də bacım idi, onu heç görmürdüm. Bu səsi qardaşına da, Bakıda qardaşına da qulaq astırıb, onun bir iki yoldaşlarına da qulaq astırıb. Bak, görürsünüz, atam məni vətənə fəda elədi. O sözdən sevinirdi. Mübariz yenidən 2009-cu ilin avqustunda valideynləri razı salaraq hərbi xidmətə yollandı. Gizir kimi fəaliyyətə başladı. Çox çalışsa da, əvvəl-əvvəl bir neçə ay düşmənlə sərhəd olan postlarda xidmət eləyə bilmədi. Demək olar ki, hər gün mənə yaxınlığı mən ön xəttə qulluq eləmək istəyirəm. Və belə oldu ki, günlərin bir günü həqiqətən də mübarizi sən çağırdım, amma dedim mübariz. Axır ki, sən arzun yerinə yetdi, sən ön xəttə gedirsən xidmət eləməyə. Gəlməmişdən qabaq birinci gün dedilər, sənə bir müavin verilib. Maşallah, idmançı, hündür. Dedim, lap yaxşı. Gəldim, ilk görüş yadıma gəlir. Gəldi, oturmuşdu, otaqda çay içirdik. Mən də postdan qayıtmışdım. Gördüm, gəldi, görüşdük. O an insanın birinci üzünə baxanda bilinir ki, necəli insandır. Mərifətli, qanacaqlı, tərbiyəli. Sonra çəkildik, qırağa söhbət elədik. Dedi, dəfələrlə bu rezervdə olub. Dedi, dəfələrlə mən raport yazmışam ki, məni göndərsinlər ön xəttə. Bunu hər insan eləmir. Dedim, niyə? Dedim, orası sənin üçün rahat deyildi. Dedi, yox, mən rahatlıq istəmirəm. Nəhayət, 2010-cu ilin aprel ayından Tərtər rayonunun ən saylı hərbi hissəsində xidmətinə başladı. Mübariz ölümündən 14 gün əvvəl atanasına baş çəkmək üçün məzuniyyət götürür. Kim bilir, bəlkə də elə bu son görüş də onun planlarına daxil idi. Hadisədən 14 gün əvvəl məzuniyyətə gəlmişdi, evdəydi. 8 gün qaldı. Sən də işə qoydum, paltarlarım, yatlarım, hamısı kirri yatdı, gətirmişdilər işdən. İşlədiyi yerdən. Deyirdim, xoşdur bana boşağa dönüm. Elə belə dənə bir kətçik də biz. Xoşdur. Nə qədər sən qulluğu otursam, yenə mənə azdır. Elə gəldiyi günün səhəri qurbanın kəsdik onu. Deyirdi, qurban bir dənə yeməyimizə pişir, qalanın hamısını payla. Bak, dediyi söz deyirəm, mən nə artıq demirəm, nə də əskik demirəm. Burada biraz qızdırmasız adı olduğu deyirəm, o 8 gün gələndə. Və gətirdim kürəyinə konfrazat, yoddadım elədim ondan sonra. Onun gecə, bir gecəsində düz 3 dəfə paltarını dəyişdirdim. Tərirdi elə bir ki, üzüm əlimlə. Elə bir o körpə uşaq. Mənə mübariz elə bir 22 yaşı yox idi ki, mənim gözümdə elə bir onun 3 yaşı var idi. Mən içərdə ləngidim. Bilmədim nəyə görə ləngidimsə, bu hardasa 5-10 dəqiqə gözləməli oldu. Mənlə görüşmək. Və mən çıxana yoxum, bu şey gördüm, addım səslər gəldi. Bu səbri çatmadı da, atam məni nə qədər gözlədəcək, çıxmır, getmək istəyir şey. Gedəndə mən oradan çıxdım, dedim, ayaq saxla, gözlə. Sonra darıxarsan. Belə söz dedi. Gedərsən, peşman olarsan. Qapının ağzında gözlədim. Və mən gəldim, görüşdük. Sadəcə olaraq əl görüşdük. Öpüşmədik. Allahdan da onu bilmirəm, nədəndir valla. Dalı sonra su attım, dedi, su nə atırsan, onsuz da qayıtmayacaq. Gənə də gedəndə halallıq aldı. Əgər anasına deyibsə su atmağa, qayıtmayacaq. Bəs niyə məndən? Bir dəqiqə qabaq qucaqlaşmadı. Mən ona rahat edirəm.